Buradan Qurban Qurbanovlar, Saşa Şimanayevlər, İlkin Qırtımovlar, buradan Vüqar Mustafayevlər çıxır qardaş. Akademiyasız. Bizdə akademiyada yoxdur, 20 manat pulumuz da yoxdur. Mən də bütün səfər oyunlarına borc götürüb gedirəm. Mənə azarkeşlər 3 man, 5 man pul yığıb verirlər, get bax, gəl bayraq da olur. Mən də Afbadan, Pekiyevdən, Ramin mənimdən, Rövnək mənimdən, İlxan mənimdən, xayişim olur ki, əgər Azərbaycanda 3 man pul varsa, onu Bakı şəhəri kentanat eləmək. Göndər bizdə 1-2 manatdan biz çıxaq film edirik biz onları. Siz üçün fərq edir Simurq yoxsa indiki Zaqatala belə bir? Çox fərq edir. Ona görə ki, Zaqatala bizim adımızdır qardaş. Mən indi sabah indi Tbilisi Zaqatala olsa durub Tbilisiyə balet edəməyəsin qardaş. Bu sadəcə Daşqın adı bizdə ona görə yoxdur ki, Daşqın klubu Pekat üzrə Vaqif Qurbanın mənimdədir, uşaq məktəbindədir o. Yoxsa bu klubun yeni adı Daşqın olasıydı. Ona görə də məcburiyyət qarşısında prezidentimiz Musa Qurbanov bu komandanı Zaqatala elədi. Premier Liqa çıxış üçün indi komandanın nəticəsi olacaq, olmayacaq o ayrı məsələ. Azarkeş olaraq Zaqatalalılar nə qədər hazırdır yenidən o Premier Liqada? Biz hazırız qardaş. Nəzərə alsın ki, futbol başqanlarımız, baxmayaraq ki, ikinci ildir, birinci ildir, özünüz də gözlə görürsünüz ki, burada fotomontaj yox. 2000-dən çox azarkeş bugünkü oyunda. Heç bir də bu ya təşkilatlanmayıb və ya adi bir elanla bu boyda adam yığıbdır. Bunu nəzərə almazdım ki, yüksək liqada daha çox alanır. Futbolda azarkeş bu qədər. Bir, üç, dörd!